Dərzinin şagirdi. Biri var imiş, biri yox imiş. Bir dərzi var imiş. Onun da bir şagirdi var imiş. Bu dərzi padşaha paltar tikirmiş ki, sabaha kimi hazır etsin. Odur ki, gecə şagirdi ilə işləməyə məşğul imiş. Dərzinin şagirdini gecənin bir vaxtı yuxu tutur. Dərzi bunu gördükdə tez onu oyadır ki, qalx, sabaha kimi paltar hazır olmasa, padşah atamıza od vurar. Şagird yuxudan oyanıb ustadına deyir ki, qəribə yuxu görürdüm. Heyf oyatdın. Dərzi nə qədər bundan gördüyü yuxunu söyləməyi xahiş edirsə, oğlan razılaşmır və cavab verir. Yuxum çin olmasa, söyləmərəm. Həmin gecə padşah şəhəri dolanırmış. Dolana-dolana dərzinin dükanının qabağına yetişəndə, dükandan bir işıq gəldiyini görüb, darvazanın arasından baxanda görür ki, dərzi şagirdi ilə məşğuldur. Biraz qulaq asıb, bunların danışdığı sözlərin hamısını eşidir. Gecə paltarı tikib hazır edirlər və ertəsi gün dərzi paltarı şagirdin əlinə verib, padşahın hüzuruna göndərir. Padşah şagirddən yuxuda nə gördüyünü soruşur. Amma nə qədər soruşursa, şagird ərz edir ki, yuxum çin olmasa, söyləmərəm. Axırda padşahın acığı tutub bunu zindana salır. Padşah gündə bir dəfə şagirdi hüzuruna istəyib, gördüyü yuxunu buna söyləməyi əmr edir. Şagird and içir və cavab verir ki, yuxusu çin olmayınca heç nə danışmayacaq. Yenə padşahın acığı tutub onu zindana qaytarır. Bir neçə müddətdən sonra şagirdi zindanın arxasını dəlir. Zindanın arxa səmti isə padşahın qızının həyətinə imiş. Oğlan gəldiyi yerdən çıxıb gedib padşahın qızının otağına girir. Baxıb görür ki, qız taxtın üstündə yatıb. Bir kəniz qızın ayağı üstündə, biri də başı üstündə oturublar və onlar da yatıblar. Otağa göz gəzdirir ki, bir masada bir qab ləzzətli plov qoyublar. Oğlan əyləşir, doyunca plovdan yeyib yenə də gəldiyi yol ilə zindana qayıdır. Padşahın qızı yuxudan qalxıb plovu yeyilmiş görəndə elə güman edir ki, onu kənizlər yeyiblər. Onlara acıqlanır. Kənizlər isə and içib xəbərləri olmadığını qıza söyləyib, onu inandırırlar. 2-3 gecə bu hal davam edir. Axırda padşah qızı həqiqəti bilmək üçün gecələr keşik çəkməyə qərar alır. Gecənin bir vaxtı görür ki, qapı açılır. İgid bir oğlan içəri girir. Plovun cəmisini götürüb qabağına qoyub yeyir və əlini yuyub, təmiz silib ayağa qalxmaq istəyəndə tez qız qalxıb biləyindən yapışıb kim olduğunu və buraya nə üçün gəldiyini bundan soruşur. Oğlan əlaçsız qalıb, başına gələn qəzanı qıza nağıl edir. Qızın ona rəhmi gəlib buraxır. Bir gün qonşu vilayətin padşahı bir adam göndərib, bu şəhərin meydanında bir dairə çəkdirib bunun nəyə işarə olduğunu padşahdan soruşur. Və özünə də deyir ki, cavab verə bilməsə, onda davaya hazırlansın. Padşah gəlib əhvalatını qıza söyləyib ondan məsləhət istəyir. Qız isə cavab verir ki, bu işi zindandakılar yaxşı bilərlər. Çünki bəkar olduqlarından həmişə fikir edirlər. Padşah gedəndən sonra qız adam göndərib dərzi şagirdini çağırıb ona əhvalatı söyləyib deyir. Sabah atam səni hüzuruna istəyəcək və səndən dairənin nəyə işarə olduğunu soracaq. Onda ona söylə ki, qızını mənə ver, söyləyim. Atam razı olacaq. Onda söyləyərsən ki, dairə ona işarədir ki, dünyanın cümləsi mənimdir. Ondan sonra gedib dairəni iki bölərsən, yəni yarısı sənin, yarısı mənimdir. Sən də padşahsan, mən də. Onda onlar götürüb bir soğan qoyacaqlar, yəni aramıza acılıq düşər. Onda sən də bir qılınc qoyarsan, yəni dava edərsən. Onda o götürüb bir ovuc darı tökərsən, yəni mənim darı sayında qoşunum var. Sən də bir xoruz qoyarsan, yəni bizim qoşunumuz, sizin qoşununuzu xoruz kimi dənlər. Qız bunları deyib oğlanı yola salır. Ertəsi gün padşah oğlanı hüzuruna istəyib yuxunu söyləməyi tələb edir. Oğlan isə inadında davam edir. Sonra padşah dairənin nəyə işarə olduğunu soruşur. Oğlan cavab verir ki, qızını mənə ver, söyləyim. Padşah söz verir. Odur ki, oğlan dairənin nəyə işarə olduğunu söyləyib, gedib dairəni iki bölür. Onlar götürüb bir soğan qoyurlar, bu da bir qılınc qoyur. Onlar bir ovucları tökürlər, bu da bir xoruz qoyur. Qısası, söz ilə onları məqlub edir. Bir müddətdən sonra həmin padşah bu padşaha 3 erkək at göndərir ki, tapın görək bu atların hansı böyüdü, hansı daha kiçiydi.
Padşah yenə də qızının yanına gəlib ondan məsləhət istəyir. Qız yenə də əvvəlki cavabı verir. Padşah gedəndən sonra qız oğlanı yanına çağırıb əhvalatı ona söyləyir ki, padşaha deyərsən qızını mənə ver, deyim. Razı olarsa, onda atı tövləyə salıb yanlarına bir madyan buraxarsan və sonra madyanın cilovundan tutub tövlədən çıxararsan. Onda erkək atlar da onun dalıyca gələcəklər. Tövlədən birinci çıxan böyük at, sonra çıxan ortancıl at, sonda çıxan at isə ən kiçik at olacaq. Ertəsi gün padşah oğlanı istəyib əvvəlcə yuxunu söyləməyi tələb edir. Yenə də oğlan inadına davam edir. Sonra padşah atların yaşlarını təyin etməyi ondan tələb edir. Oğlan isə qızını mənə ver, söyləyim deyəndə padşah razı olur. Oğlan qızın söylədiyi kimi edib qonşu padşahın elçisinə qalib gəlir. Bir müddət sonra padşaha bir düz ağac göndərilib, bunun uç tərəfi ilə dip tərəfini təyin etməyi tələb edirlər. Padşah yenə də kömək üçün qızının yanına gəlir. Qız yenə də əvvəlki cavabı verir. Padşah gedəndən sonra qız oğlanı çağırtdırıb əhvalatı ona danışır və ona deyir ki, bu dəfə atamdan tələb et ki, kəbini kəstirsin. Elə ki, kəbin kəsildi, ağacı suya atarsan. Əvvəlcə uç tərəf sudan çıxacaq, sonra da dip tərəf. Bunu deyib oğlanı yola salır. Ertəsi gün padşah oğlanı yenə də hüzuruna istəyir və oğlandan yuxusunu söyləməyi tələb edir. Oğlan yenə də əvvəlki cavabı verir. Sonra padşah ondan ağacın uç tərəfi ilə dip tərəfini təyin etməyə xahiş edir. Oğlan cavab verir. Əvvəlcə qızın kəbinini kəstir, sonra təyin edim. Padşah əlacsız qalıb, qızın kəbinini kəstirib oğlana ərə verir. Sonra oğlan qızın dediyi kimi ağacı suya atmaq ilə uç tərəfi ilə dip tərəfini təyin edib, yenə də elçiyə qalib gəlir. Bir neçə aydan sonra qonşu padşah şaha kağız yazıb xahiş edir ki, kürəkənini ona qonaq göndərsin. Oğlan əhvalatı qıza söyləyir. Qız götürüb həmin padşahın qızına bir kağız yazır ki, qoyma atandan bu oğlana bir zərər dəysin. Oğlan kağızı alıb gedir. Kağızı əvvəlcə padşahın qızına verir. Bu padşah bir bəhanə ilə oğlanı öldürmək istəyirmiş. Odur ki, təklif edir ki, 40 günə kimi bu qayadan mənə bir don tikəsən, yoxsa boynunu vurduracam. Oğlan gəlib əhvalatı padşahın qızına söyləyir. Qız cavab verir ki, qorxma. Vədə günündə səndən soruşsa ki, niyə tikməmisən? Cavab ver ki, sap vermədin. Onda padşah nökərlərə acıqlanacaq ki, niyə buna sap vermədiniz? Sən söylə ki, o sap ilə tikmək olmaz. Gərək qumdan sap eşilsin. Onda deyəcək ki, qumdan sap eşilərmi? Sən də cavab ver ki, bəs qayadan don tikilərmi? Padşahın sözü kəsiləcək. Oğlan qız dediyi kimi edib, padşahı sakit edir. Padşahın oğlan xoşuna gəlir və o da qızını buna verir. Oğlan qızı götürüb öz vilayətinə gəlir. Bir ildən sonra bunun hər arvaddan bir oğlu olur. Bir gün oğlan oğlunun birini bir dizinin, o biri oğlunu da bir dizinə alıb, arvadının biri sağda, biri solda oturur. Bu halda padşah qapıdan daxil olur, oğlan istəyir ki, ayağa dursun, padşah başı ilə qoymur. Gecə yuxuda gördüm ki, bir ulduz sağ dizimdə, biri sol dizimdə, biri sağımda, biri solumda oturmuşam. Bu halda göydən ay gəlib başımdan bastı, deyib nəhayət ki, yuxusunu padşaha söyləyir. Bundan sonra şad və rahat yaşayıb, yeyib içib kefdə damaqda olurlar. Əziz balalar, yadda saxlayın ki, insan istəyərsə bütün məqsədlərinə çata bilər. Bunun üçün təmkinli və inadkar olmaq lazımdır. Göydən üç alma düşdü. Biri bacadan baxanlara, biri nağılı söyləyənlərə, biri də nağıla qulaq asanlara. Onlar yedilər, içdilər, yerə keçdilər. Biz yedi içdik, dövrə keçdik.